Alkıştı ya. Xanım gəlib. Bu xanım demək. Aha. Nuranə xanım idi da. Allah kömək olsun sizə. Təbrik edirəm. Necə məhkəmə idi, necə çətin idi. Atəşov susdu, qoy özü danışsın da. Bir balaca şeyində gecə tanırsınız deyə. Mən utanmıram. Yox, gecə yəni belə də təvazökarlıq. 32 ildir vəkil işləyirəm. Nəyə görə? Bilirəm, hələ yox, təvazökarsınız da güya. Mən təvazökar deyirəm. Yəni mən demək istəyirəm ki, əgər o iş çətin idisə, deməli çətin idi. Çox çətin iş idi. Düzgün danışmaq lazım. Çox çətin bir məhkəmələrim oldu. Aha, qulaq asın. Aha. Çox sağ olsun. Hamınıza dərin təşəkkürümü bildirirəm. Nə yaxşı ki varsınız. Xüsusilə də Şəfiqə xanıma. Bizdə də gəlib bu. Nə olsun ki, Ayşəfiqə xanım. Mən də buranın bir komandasının bir üzvü kimi mən kömək eləmişəm. O bura gəlməsə idi mən heç uğuzu tanımayacaqdım. Düzdür. 3 balam var idi. Bəli, 3 balam var idi. Qaçırtmışdılar. Bula, uşaqları qaçırtmışdılar. Heç bir nəticə görmürdüm, ala bilmirdim. Uh-huh. Bir tək buranı bildim ki, ancaq Məlikizlə izlə verişi kömək eləyə bilər, Şəfiqə xanım kömək eləyə bilər. 3 dənə məhkəməm oldu, çətin məhkəməm, amma sağ olsun Şəfiqə xanım məni bağlarıma qovuşdurdu. Nə yaxşı gəldiniz, gəlmişsiniz. Onu da deyim ki, xanıma cürbəcür ləkələr, cürbəcür iftiralar, böhtanlar, heç biri də düz deyil. Şəfiqə, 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 Şəfiqə. Bir Azərbaycan vətəndaşının da balalarına qovuşmasının yolu bu stüdyodan keçdi. Və biz çox sevindik. Ona görə də biz özümüzü çox xoşbəxt hiss edirik. Ən əsas da qadınlarımıza belə əzmək istənilən, kim ki əzmək istəyir, kim ki saf qadınları tapdalamaq istəyir, biz ona imkan verməliyik. Əlbəttə. Bir, ikincisi Azərbaycanın hər bir vətəndaşını, hər bir vətəndaşın hüququnu qorumalı. Bəli. Bizim üçün əsasdır.